dəfə isə bizim xanım tamaşaçılarımız diqqətli olsunlar. Çünki sizə bir xanım doktoru təqdim eləyəcəyik. Onkoginekoloq, eyni zamanda təqdim eləyəcəyimiz klinikanın baş direktorundan demək istəyirəm. Xanım uzun illərdir ki, artıq İstanbul klinikasında fəaliyyət göstərir və 2000-ə yaxın cərrahi əməliyyat və 80.000-dən çox xəstəni müayinə və müalicə eləyib. Demək olar ki, təcrübəsi artıq uzun illərə dayanır və əminliklə müraciət eləyə bilərsiniz. Bu dəfə nədən danışacağıq? İnsanların, xüsusilə də xanımların poliplər eşitdiyi anda çox bəsit yanaşdıqları bir mövzu var ki, doktorlar bunun heç də bəsit olmadığını vurğuluyorlar və poliplər gələcəkdə xərçəngə çevrilə bilər, ehtiyatlı olun deyirlər. Bugünkü xəstəmiz deməli, ilk dəfə mənə haradasa 7-8 ay bundan öncə müraciət eləmişdir. Xəstədə deməli, 5 illik menopauza fonunda 3 ay ərzində qanaxma müşahidə olmuşdur. Xəstənin 55 yaşı var. Deməli, xəstə müraciət etdikdə xəstə ilk növbədə ümumiyyətlə müayinələr keçirilmişdir. Yəni, bura daxildə ginekoloji müayinə, kliniki deyəkdə belə ginekoloji müayinələr, laborator, ultrasəs müayinəsi və ultrasəs müayinəsi zamanı xəstədə 7-8 sm ölçüdə intersitial, yəni ki, əzələ qatında, uşaqlığın əzələ qatında yerləşən fibromioma düyün təyin olunmuşdur. Hansı ki, endometrium qatını, yəni uşaqlığın serikli qişasını, daxili qatını deformasiya etmiş və həcmini böyütdüyünə görə xəstədə qanaxma meyilli olmuşdur. Xəstə, deməli, xəstə histeroskopiya müayinəsi mütləq və mütləqdir və olunmuşdur. Histeroskopiya müayinəsi, özünüz bilirsiniz ki, bu, biraz məlumat verim sizə, optik bir cihazdır, hansı ki, uşaqlığın daxil olur və endometrium qişası, serikli qişanı tam yəni, əhatə eləyir, baxır və biz onu cihazda, monitorda onu görürük. Deməli, onu deyim sizə ki, müayinə zamanı xəstədə heç bir patoloji, yəni ki, onkoloji patoloji vizual olaraq yəni, aşkarlanmamışdır və lakin endometriumun deformasiyası aşkarlanmışdır. Bu da düyünün səbəbi isə düyün idi. Əlavə olaraq xəstə əlbəttə ki, mütləqdir bu. Xəstə histoloji müayinə aparılmışdır. Histoloji müayinə, yəni endometrium qaşıntısı göndərilmişdir. Endometrium qaşıntısı ayrı-ayrılıqda olmuşdur. Yəni endometrium seyikli qişa, endometrium özü seyikli qişa ayrıca göndərilmişdir və servikal kanalın müayinəsi ayrıca göndərilmişdir. Çünki çox vaxtı xəstələrdə servikal kanalda da olur xərçəng və bu qanaxmaya səbəb ola bilər. Histoloji müayinənin cavabları deməli müsbət çıxmışdır. Yəni onkoloji proses olmadığına görə xəstəyə uşaqlığın düyünlü fibromioması diaqnozu qoyulmuşdur. Uşaqlıq qanaxması və ikincili anemiya. İkincili niyə? Çünki posthemoragikdir, yəni qanaxma səbəbi olan anemiya. Xəstə bir qədər biraz tərəddüd etmişdir əməliyyatdan və indi hal-hazırda yenə də müraciət etmişdir. İndi hal-hazırda fikirləşirik ki, xəstə yaşını nəzərə alaraq uşaqlığın artımlarla birgə ekstirpasiyası əməliyyatı icra olunsun və çox güman ki, yaxşı keçər əməliyyatımız. Bizə müsbət odur ki, klimakterik periyoddadır xəstə. Və ona görə də elə olur ki, belə bir hallar olur xəstələrdə, hansı ki 45-48 yaşında, onlarda uşaqlıq, yəni cavan yaşlarda olan xəstələrdə uşaqlıq tam çıxarılanda ya da yumurtalıqlar tam çıxarılanda xəstə klimakterik, yəni period deyirik biz ona, klimakterik dövr yaşayır və onda çox pis hallara düşür. Yəni burada ürək tutmaları, baş ağrıları, halsızlıq, tərləmə və s. s. yəni şey, kiçik belə deyək də, kiçik şikayətlər olur. Amma indi onu deyim sizə ki, bu xəstə isə klimakterik periodu uca keçibdir və xəstənin uca 55 yaşı var, demək olar ki, 55 yaşı var. Ona görə də çox güman ki, yaxşı, fəsadsız keçəcək. Uşaqlığın fibromioması olanda xəstələrdə deməli, hormonal disbalans nəticəsində əmələ gəlir və mən deyərdim ki, bu xəstədə uca çoxdandır var. Sadəcə xəstə özünə qarşı səhlənkar olubdur və heç vaxt həkimə müraciət etməyib. Gərək ki, qanaxma olsun ki, xəstə müraciət eləsin. Mən demək istəyirəm ki, yəni qanaxma olmasaydı bu xəstə heç arada müraciət etməyəcəkdi və belə də davam eləyəcəkdi. Amma indi deməli hormonal disfunksiya nəticəsində baş verir. Və əlbəttə ki, mütləq və mütləq də ki, bu xəstələr fibromioması olan, ümumiyyətlə qadın xəstəkləri olan xəstələr mütləq və mütləq həm süd vəzlərini yoxlamalıdır, həm qalxan vəri vəzlərini yoxlamalıdır. Mən onsuz da onların hamısı müayinə elətdirmişəm və bu xəstədə heç bir nə süd vəz tərəfindən, nə qalxan vəri vəz tərəfindən heç bir patologiyası aşkarlanmamışdır. Ona görə də belə açıq alından gedirəm əməliyyata, belə demək olar. Başqa əlamətləri olur. Olur nə? Bel ağrısı olur, CD ifrazatının tez-tez olması, o fibromioma yerləşməsindən asılıdır. Amma bu xəstə isə, eminə bu xəstədə qanaxma
olubdur, səbəbi qanaxma olubdur və ona görə də müraciət edib. Yəni demək istəyirəm ki, xəstə heç bir fəsad verməyib, heç bir yəni özünü biruzə verməyib bu. Ancaq qanaxma ilə biruzə verdiyinə görə xəstə həkimə müraciət edibdir və aşkarlanıbdır. Ona görə də mənim müraciətim odur ki, ümumiyyətlə qadınların hamısı ümumiyyətlə ildə bir dəfə müayinələrdən keçməlidir. Bax, mənim sizə tövsiyəm, müraciətim budur. Mən öz praktikamda onu görməmişəm ki, hansısa bir fibromioma sorulsun, ola bilər 2 cm-dən böyük olmayan fibromiomalar olar, amma 6-7 cm ölçüdə fibromioma heç cür, o mümkün olan şey deyil. Bir də ki, onlar da düzdür, embolizasiya deyilən bir əməliyyat var, onu deməli, damarları embolla yüklüyürlər, deməli, hava vururlar embollara, arteri uterina, yəni uşaqlığı qidalandıran damarlara embollar yeridirlər və onlar deməli, demək olar ki, elə bil ki, fibromiomanın ölçüsünü kiçildir, no, onun da ölçüsü məhduddur. Yəni 6 cm, 5-6 cm qədər olan fibromiomalara aiddir bu. Ondan yuxarı olan yox. Niyə ailə, niyə böyük fibromiomaları eləmək mümkün deyil? Çünki onlarda elə bir ki, uşaq o prosesi eləyəndə, o manipulyasiyanı eləyəndə elə fibromiomalarda xəstələrdə deməli düyünün özündə nekroz gedir. Daxilində nekroz gedir və bu onsuz da hərarətin qalxması və s. ağrı simptomu verir və s. və xəstə yenə də məcbur olur gəlir cərrahi əməliyyata. Düzdür, cavan yaşları olan xəstələrdə biz miomektomiya eləyirik, sadəcə o düyünün çıxarılması əməliyyatı eləyirik. Amma bunu o xəstənin yaşını nəzərə alaraq, onu yəni ki, elə uşaqlığın hamısının bir yerdə ekstirpasiya deyilən bir əməliyyatdır. Bura daxildir uşaqlığın cismi, uşaqlıq boynu, hər iki uşaqlıq artımları, yəni bura daxildir uşaqlıq borusu, yumurtalıqlar və s. Bunlar hamısı çıxarılacaq, uşaqlıq yolu güdülü tikiləcək və peritonizasiya olunacaq. Endometrium polipləri xoş xəstəli bir proses adlanır və bu proses endometriumun, yəni uşaqlıq boşluğunun zəiflik inkişafından, bazal qatından ya da vəz qatından inkişaf edən bir prosesdir. Endometrium polipləri ən çox deməli reproduktiv və premenopazal fazada olan xanımlarda daha çox rast gəlinir. Pubertant və postmenopauzada isə nisbi olaraq az təsadüf edir. Beləliklə, deməli, poliplər olur tək, yaxud da çox saylı, enli əsaslı, yaxud da nazik ayaqçıq üzərində. Deməli, onun klinikası belədir. İlk öncə xəstə, deməli, uşaqlıq qanaxmasına şikayət edə bilər. Bu uşaqlıq qanaxmaları menziz zamanında ola bilər, yaxud da menstrual sikl arası da ola bilər. Qarın boşluğunun aşağı nahiyəsində küt ağrılar, sancı şəklində, tutma şəklində ağrılar ola bilər. Əgər polipdə nekroz əlamətləri varsa, çoxlu patoloji, çoxlu miqdarda patoloji ifrazatlar ola bilər və xəstədə qan itirmə nəticəsində, anemiya nəticəsində xəstəyə deməli, ümumi halsızlıq ola bilər. Bir çox xanımlar poliplərin əmələ gəlməsi səbəblərini soruşurlar həkimdən və bunun əmələ gəlməyə səbəbləri müxtəlifdir. Deməli, klinisistlərin və bir sıra alimlərin fikrincə poliplərin əmələ gəlməsinin səbəbi hormonal disbalansı. Belə ki, estrogenlərin qanda artması və progesteron əmələ gəlməsinin aşağı olması bu poliplərin əmələ gəlməsinə səbəb kimi qiymətləndirilir. Amma son vaxtlar iltihab, deməli, mənşəli poliplərin iltihab nəticəsində əmələ gəlməsi deməli daha hipotezə önə verilir. Deməli belə ki hansı ki xəstələr çox saylı aborta məruz qalır, diaqnostik qaşıntı olunur və yaxud da kesariyə əməliyyat aparılıbdır, yaxud da xəstədə endometrit əlamətləri var. Bu xəstələrdə iltihab nəticəsində çox saylı poliplər əmələ gəlir. Poliplər biz mən bayaq dediyim kimi bilirik ki, bazal hüceyrədən yaxud da bazal toxumadan yaxud da vəz toxumadan əmələ gəlir və onların nisbindən və proliferativ aktivliyindən asılı olaraq poliplər olur, bölünür, yəni vəz poliplərinə, fibroz vəz poliplərinə, fibroz poliplərinə, adenomatoz poliplərinə bu proliferasiya yəni yüksək olmasına görə bölünür. Onu da deyim sizə ki, qadınların 12-13%-ında, yəni bunu statistik məlumatlara əsasən deyirəm, heç bir şikayəti olmur. Bu ancaq ultrason müayinəsi zamanı aşkarlanır poliplər və poliplərin aşkarlanması bu poliplərə biz tapıntı kimi baxırıq.
baxırıq. İlk növbədə xəstə müraciət edir. Xəstənin şikayətini soruşduqdan sonra, şikayətlərinə bir sıra suallar verdikdən sonra keçirik xəstənin müayinəsinə. Xəstənin müayinəsi başlayır, əlbəttə ki, güzgüylə, ilk növbədə güzgüylə baxış. Uşaq, bu zaman xəstənin uşaqlıq yolunda, uşaqlıq boynunda olan hansısa bir patologiyanı aşkar etmək məqsədilə aparılır. Ola bilsin ki, polip uşaqlıq boynunda yerləşir. Və elə hal, əgər burada heç bir patologiya aşkar olunmadıqsa, lazım olan şəraitə münbitə uyğun olaraq xəstədən deməli ya yaxmamı, ya pap yaxmamı, ya kolposkopik müayinə aparılır və ondan sonra xəstə ultrason müayinəsinə göndərilir. Ultrason müayinəsində ən yaxşı konyeşnici 60-65% yəni diaqnostik göstəricisi yüksək olması 60-65%-dir. Amma onu da deyim sizə ki, son vaxtlar klinikalarda belə bir müayinə metodu yer alıbdır. Sis müayinəsi bu çoxdan var. Sadəcə bizdə indi son vaxtlar tətbiq olunur. Salin infüzyon sonografiya deyilən. Bu nə deməkdir? Uşaqlıq boşluğuna maye yeridilir və onda polipin açıq-aşkar hansı bir patologiyanın uşaqlıq boşluğunda açıq-aşkar görməsi mümkün olur. Və belə bu diaqnostik metod deməli hardasa bir 90-95% bizə diaqnostik düzgündür, diagnostikası düzgün verir. Ən dəqiq diagnostika, конечно же, histoskopiyadır. Histoskopiya 100% diagnostik effektliyi var və deməli histoskopiya haqqında başqa bir vaxt çıxış eləyərəm, o haqda sizə danışaram, maraqlı mövzudur. Onu da deyim ki, deməli əsas və əsas müayinənin sonunda isə çıxarılan polipin morfoloji müayinəsidir. Xəstəyə nə müalicəsi aparılır? İlk öncə xəstəyə deməli polipektomiya olunur və uşaqlıq boşluğu ilə servikal kanalın ayrıca qaşıntısı histoloji müayinəyə göndərilir və histoloji müayinənin əsasına, sonra isə xəstənin yaşına uyğun olaraq xəstənin deməli ümumi vəziyyətini, metabolik durumunu, hormonal statusunu nəzərə alaraq xəstəyə lazım müalicə təyin olunur. Sonrakı müalicə. Sonrakı müalicə nədən ibarətdir? Deməli sonrakı müalicə ya olacaq cərrahi əməliyyat, əgər bu adenomatoz polipdirsə və xəstə reproduktiv fazadadırsa, xəstəyə deməli cərrahi əməliyyat təklif olunur. Əgər xəstə imtina edirsə cərrahi əməliyyatın, xəstəyə qanadotropinların agonistləri təyin olunur. Və bir sonra isə hormonal müalicə qurtardıqdan sonra, bir ay keçdikdən sonra və xəstə ilk aybaşı olduqdan sonra xəstəyə deməli təkrar ayrıca diaqnostik qaşıntı aparılır. Uşaqlıq boşluğunun ayrıca, servikal kanal ayrıca və bu bizə müalicənin effektivliyi haqqında bir məlumat verir. O ki, qaldı postmenopauzal xəstəyə, əgər o xəstədə postmenopauzada adenomatoz polip aşkarlanırsa, xəstəyə mütləq və mütləq cərrahi əməliyyat təklif olunur. Niyə? Çünki adenomatoz polip xərçəng günü xəstəlik kimi qiymətləndirilir və ona görə də cərrahi əməliyyat mütləqdir bu yaşlarda. Sonra keçək başqa poliplərə. Deməli, vəz, fibroz vəz və deməli, mən dediyim fibroz poliplərsə, reproduktiv fazada aşkarlanırsa, əgər xəstədə histoloji müayinədə deməli, bunun hormonal statusu menstrual siklə uyğun deyilsə, to xəstəyə hormonal müalicə təklif olunur. Əgər isə deməli siklə uyğundursa və iltihab nəticəsində əmələ gəlibsə, xəstəyə əlbəttə ki iltihab əleyhinə müalicə təyin olunur. Onu da qeyd edelim ki, poliplərin ətrafında uşaqlıq boşluğunda çox deməli belə deyək də mikrobiotinoz dəyişikliyi baş verir. Belə ki, xəstədə anaerob infeksiya çox olduğu üçün xəstə antibakterial terapiya təyin olunmalıdır mütləq və mütləq və bu metronidazol və s. antibiotik antibakterial terapiya və mütləq sonrakı 2 ay başı dövründə də bu müalicə davam olunmalıdır. Əsas bir məqamı da vurğulamaq istəyirəm. Deməli, müalicənin effektivliyinin kriteriyaları haqqında danışmaq istəyirəm. Bayaq dediyim kimi, əgər xəstədə ultrasəs müayinəsi zamanı, aparılan müalicədən sonra ultrasəs müayinəsi zamanı və aparılan diaqnostik qaşıntı zamanı histoloji müayinədə deməli heç bir əlavə deməli toxuma əmələ gəlməsi yoxdursa, heç bir kliniki göstəricilər, yəni polipin göstəriciləri, kliniki göstəriciləri yoxdursa, onda bu deməli müalicənin effektini müsbət hesab etmək olar. Xanımların hamısına tövsiyəm odur ki, arada bir ümumiyyətlə ultrasəs müayinəsindən keçməyi və ginekoloq müayinəsindən keçməyi məsləhətdir. Ultrasəs ona görə ki, əgər uşaqlığın boşluğunun içində yerləşirsə polip, ginekoloji müayinə ona görə ki, ola bilsin ki,
uşaqlıq boynunda yerləşir və onu ancaq biz klinisistlər görə bilirik. Bax, bu qədər. O ki, qaldı proqnoza. Proqnoz, əlbəttə ki, xəstəliyin proqnozu çox müsbətdir. Yəni, vaxtı-vaxtında üzərinə düşsən müsbətdir. O ki, qaldı o xəstəliyin, deməli, fibroz vəz poliplərin, sadəcə vəz poliplərin malignizasiya uğraması, yəni ki, xərçəngə çevrilməsi ehtimalı sübutu yoxdur. Amma adenomatoz polip, mən yenə dediyim kimi, xərçəng önü xəstəlik hesab olunur. Ona görə də xanımları xahiş edirəm, risk eləməsinlər, öz həyatı ilə oynamasınlar, özlərini biraz hörmətlə yanaşsınlar və həkimlərə vaxtı-vaxtında müraciət edirsiniz. Ümumiyyətlə, skrinik müayinədən keçmək lazımdır. Hər bir xanım skrinik müayinədən keçməlidir, müraciət eləməlidir, müayinə olunmalıdır. Siz nə bilirsiniz ki, sizin uşaqlığın daxilində polip adenoma var ya yoxdur və o polip adenomatozdur, yəni xərçəng önüdür, yoxsa ki, sadəcə adi bir polipdir. Əgər bu adi bir polipdirsə, xanımlara mənim müraciətim odur. Bunu bir xəstəlik kimi qəbul etməyin. Niyə? Çünki bu, hansısa bir hormonal dəyişikliyin, hansısa bir iltihabi prosesin fəsadıdır. Onu sadəcə gəlirsiniz, polip çıxarılır və bundan da iş bitir. O ki, qaldı, əgər Allah eləməsin, adenomatoz polip aşkarlanırsa, bu halda əlbəttə ki, onun da müalicəsi var, cərrahi əməliyyat. Elə hallar olur ki, poliplər qayıdır, biz ona resiziv polip deyirik. Əgər bir dəfə polip, yəni bir ildən sonra xəstə müayinə, mən dediyim kimi xəstə müayinədən keçir və yenə polip əmələ gəlibsə, o polipi təkrar bir də küritaj edirik ya da histeroskopiya zamanı ona rezeksiya edirik. Yox, sonra isə bir ildən sonra bir də təkrar resiziv əmələ gəlirsə, yenə təkrarı olaraq bu polipi çıxardırıq və yenə də həmçin hər dəfə olduğu kimi histoloji müayinəyə göndərilir və dördüncü dəfə əmələ gələrsə xəstəyə mütləq və mütləq cərrahi əməliyyat məsləhət görülür. Buna biz deyirik recidiviruşi polipoz. Cərrahi əməliyyatın həcmi uşaqlığın artımları bir ekstirpasiyasından ibarətdir və ona görə də deməli, heç bir fəsad ola bilməz. Bu, yəni, ola bilsin ki, baxır xəstənin yaşına. Əgər reproduktiv fazadadırsa, xəstə onda sadəcə uşaqlıq götürülür, yumurtalıqlar saxlanılır, çünki xəstə klimaks deyilən bir dövrə düşməsin. Amma əgər xəstə oca postmenopauzal dövrdədirsə və onda postoyanna resiziv əmələ gəlirsə, poliplər yenə ardıcıl olaraq əmələ gəlirsə, onda xəstəyə artımlarla birgə ekstirpasiya əməliyyatı icra olunur. İstanbul Klinikasının onkoginekoloq və klinikanın baş direktoru Ümman Abbasovanı dinlədiniz. Poliplər barəsində ümumiyyətlə xanımların onkologiya apara biləcək problemləri barəsində danışdı. Xüsusilə də müayinələrdə xanımlar nələrə diqqət etməlidirlər? Həm də burada diqqət çəkən məqamlardan biri də nədir? Xanımlar əgər hormonal ya da ginekoloji sahədə bir problem yaşayırsa, süd vəzlərinin də paralel olaraq mütləq müayinə olunması və diqqətdən kənarda qalmamasına diqqət çəkdi. Əziz xanımlar, bunu da nəzərə alın. Əgər hansısa bir problem yaşasanız, yəni haradasa bir diqqətinizdə olsun ki, o nüansa da diqqət ayırmağınız, eyni zamanda müayinə olunmağınız, doktorlara müraciət eləməyiniz çox önəmlidir. Müayinələrin burada aparılması, kimlərə müraciət olunması, doğru mütəxəssisə yönlənmək, bunlar da çox önəmli nüanslardır ki, xəstəliklərdə diqqətdən qaçmaması gərəklidir.